Sumqayıt şəhər 16 nömrəli tam orta məktəbdə Respublika gününə həsr olunan tədbir keçirilib. Tədbirdə çıxış edən məktəbin direktoru Niyaz Süleymanov bildirdi ki, 20-ci əsr tarixə yalnız elm, texnika əsri kimi yox, həm də milli oyanış, xalqların müstəmləkəçilikdən azad olmaları və milli dövlətlərin yaranması əsri kimi də daxil olub. 1917-ci ildə Rusiyada baş vermiş inqilab nəticəsində Romanovlar sülaləsinə son qoyuldu. Nəticədə Rus imperiyası dağıldı. Xaqlar öz müqəddəratlarını özləri həll etməli oldular. Bu imkandan istifadə edərək 1918-ci il mayın 28-də Azərbaycanın milli qəyyəli, milli təfəkkürlü övladları Azərbaycan Demokratik Respublikasını elan etdilər. Bu bütün şərqdə ilk demokratik respublika idi. Onun dövlət atributları, bayrağı, himni gerbi qəbul edildi. Üç rəngli bayrağında türkçülük, islamçılıq və avropalaşmaq bir vəhdətdə idi. Azərbaycan Xalq Cümhuriyyəti cəmi 23 il yaşaya bildi. 1920-ci il aprelin 28-də başeviklərin 11-ci Qızıl Ordusu Azərbaycanı işğal etdilər. Direktor sonralar Sovet İttifaqı tərkibində olduğu illərdə Azərbaycan tarixinin ən uğurlu səhifələrinin Ulu Öndər Heydər Əliyevin adı ilə bağlı olduğunu söyləyib. 1991-ci ildə ölkənin ikinci dəfə müstəqilliyə nail olduğunu, lakin o vaxtki rəhbərliyin həmin tarixi şansdan istifadə edə bilmədiyini, nəticədə Azərbaycanın ağır böhranlı vəziyyətə düşdüyünü deyən direktor həmin illərdə yaşanan daxili çəkişmələrdən Ermənilərin torpaqlarımızı işğal etməsindən və vətəndaş müharibəsinin başlanmasından danışıb. Demokratik təhsilatların məsul öndərin təşəbbüsü ilə yaradıldığını və möhkəmləndirildiyini, həmin illərdə siyasi sistemin formalaşdığını, konstitusiyanın qəbul edildiyini, dünyaya inteqrasiya dövrünün başladığını, bizə qarşı aparılan informasiya müharibəsinin aradan qaldırıldığını, iqtisadi islahatların aparıldığını, milli ideologiyanın yaradıldığını, dövlətçiliyin əsaslarının qoyulduğunu Yeni kontraktların imzalandığını xatırladıb. Şəmsistan Fikrətli Firzad Gözəlov Dünya TV